Yardımlının Bozayran kent sakininden İbret Hamiz addım. Yardımlı rayonu Bozayran kent sakini Şemşed Ağayev kəndin şehid ve gazilerinin xatirəsinə abidə kompleksi inşa edib. 8 noyabr zəfər günü abidə kompleksinin açılışı olub. Açılış tədbirində kent sakinleri, axsaqqallar, qazilər ve şehid aileleri rayon rəhbərliyi iştirak edib. Azərbaycanın torpaqlarımızın əbədi əzəli bütövlüyü naminə öz canlarını əda edəcək. Biz bu 44 günlük vətən savaşında da bunun şahidi olduq. Ali Başkomandamızın iradəli, mətin siyasəti və igid əskərimizin gücü, qüvvəti sayəsində Azərbaycan xalqı bir vəhdət yaratdı və beləcə 44 gündə mənfur düşmənimizi məğlub etdik. 30 il düşmən tatlarında inləyən Qarabağımız, müzəffər ordumuzun qəhrəmanlığı sayəsində, Ali Başkanlığımızın qətiyyəti sayəsində öz azadlığına qovuşdu. Qeyd edək ki, kənd sakini Şəmşəd Ağayevin bu ilk xeyirxah və ibrətamiz əməli deyil. Kənd sakini 2011-ci ildə də öz şəxsi təşəbbüsü ilə 14 kilometr məsafədən şirin su çəkərək kənd əhalisinin suya olan ehtiyacını təmin edib. Əkbər Sadiyev, Ümid TV, Yardımlı.